Dəyərli Avtoamerika saytının izləyiciləri, hər birinizi salamlayıram. Bugün sizlərə yeni bir avtomobilimizi təqdim edirəm. Hansı ki, tezliklə auksionda oynayacaqdır. Hyundai Elantra 2020-ci il, buyurub baxıb görürsüz. Hətta zədəsini də ilk öncə göstərdim. Buyurun baxın, yüngül sağ qapısında zədəsi var. Tez bir zamanda auksionda oynayacaq. O yüzden tələsin almağa. Kim istəsə Avtoamerika saytı vasitəsilə bizimlə əlaqə saxlasın. Avtomobilimiz görürsüz, qalan hissələri də tam texniki cəhətdən də yoxlanışları keçirilibdir. Heç bir qəzası indiyə qədər olmayıb. Tam saz vəziyyətdə, auksionda sağ qapı zədəsi ilə, hansı ki, təmir olunub düzəldiləcək qaydada auksionda oynayacaq. Avtomobilimiz 64 min millə yol gedibdir. 2 motordur, 2 Dodge motor, avtomatik transmissiyadır. Buyurub, baxıb, bəyənsəz bizimlə əlaqə saxlayırsınız. Avtomobilimizin kilometrini bir daha göstərirəm. Buyurun, baxın. Böyük monitor, panorama lüks, oturacaqların isidilməsi, açarsız daxil olma və digər funksiyalardan təchiz olunmuş avtomobildir. Hər birinizin yolunuzu gözləyirik. Buyurub almaq istəyən bizimlə əlaqə saxlasın. Bizə birbaşa ofisə də yaxınlaşaraq müraciət edib avtomobili canlı auksionda oynayıb almaq imkanınız var. Ünvanımız Patandart Maşın Bazarı, Avtosalon 23. Hər birinizə təşəkkür edirəm. Videoya baxdıqsa bəyəni paylaşmağı unutmayın. Sizə ehtiyac olmasa da dostunuz, tanışınız daha rahat şəkildə bizimlə əlaqə yarada bilsin deyə videonu bəyəni paylaşıb bəyənib paylaşarsınız. Gördüyünüz kimi təmiz 2020-ci ilin avtomobilidir. VIN kodda buyurub yoxlaya bilərsiniz. Hər birinizə bir daha təşəkkürlər. Növbəti videolarda görüşərik.